Salam hörmətli izləyicilər, xoş gördük hər birinizi. Hörmətli izləyicilər, bu gün dekabrın 30-u 2023-cü il. Buyurun baxın. O belə təmiz cins Gerford danaları satılır. Dirisəkləri 150 kilodan 230 kiloya qədərdir. Dirisəki ilə 7 modelli qəpikdən satılır. 20-sin, 25-in götürən olsa qardaş qeyd elədi ki, yol puluna köməkli olunacaq. Buyurun baxın. Gəlib yerində bəlkə də qiymətində danışsa razılaşma yeri olacaq. Belə 7 modelli qəpikdən satılır. Təmiz cins Gerford danalardır. Buyurun baxın, içində belə anqustlar da var. Görürsünüz nə mallardır, maşallah olsun. Yəni qardaşlar da rahat adamdır, alıverməyə dəyər. Kim almaq istəyirsə buyursun, əlaqə saxlasın, səhifədə əlaqə nömrəmiz qeyd olunub. Mallarımız yeni gəlib. Yeni gələn danalar. Ünvan da Bərdə rayonudur. Kim almaq istəyirsə əlaqə saxlaya bilər. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. TikTok səhifəsində.